Verilişin baş sponsoru Vita Prost. Kişi sağlamlığı vacib olduqda. İdman həkimi, fizioterapevt Fərid Səlimovun sponsorluğu ilə Ay Həkim verilişinə baxırsınız. Ay Həkim davam edir dostlar. CBC Sport'a baxırsınız. Studiyada Doktor Tutu Zeynalovadır və qonağım çox belə sevə-sevə hər kəsə tövsiyə etdiyim və sizə də təqdim etdiyim Oksigen Klinik Xəstəxanasının Ginekologiya şöbəsinin müdürü, Türkiyənin Ege Universitetinin məzunu, uzman ginekoloq doktor Məhəmməd Qəmbərovdur. Məhəmməd doktor, bir də antibiotik məsələsi qaldı. Bu mövzuya da toxunaq ki, keysəriyədən sonra hamiləyə verilən, vurulan antibiotiklərin südün keyfiyyətinə və uşaq sağlamlığına təsiri. Onu unuttum söyləməyi də yaxşı vurğuladınız. Biz onsuz da normal doğumdan sonra da evə yazdığımız analara antibiotik, yəni ağızdan tabletka şəklində antibiotik yazmağımız lazımdır. Protokolda da var. Amma keysəriyədə lazım olan protokol, keysəriyə sonrası ilk gün istifadə olunan, yəni əməliyyatın olduğu gündür. Açığı, amma biz öz təcrübəmizdə yenə də iltihabi problemlər çox olmasın deyə ağızdan tablet şəklində davam edə bilərik. Yəni ümumi vəziyyətə görə. Amma protokolda yenə deyirəm, ilk gün yetərlidir. Amma bu istifadə etdiyimiz antibiotiklər onsuz da südə həm gəlməyinə təsir eləmir, həm də təsir etsə belə uşağın inkişafına bir problem yaradan deyil. Onsuz da biz doğum sonrası da, keysəriyyə sonrası da bunu nəzərə alaraq antibiotik seçirik. Dolayısıyla əgər ginekoloq yoldaş xəstə doğum edən qadın bunu öz həkiminə soruşmaqla, doktor, bu mənim süd verməyimə əngəldirmi? Məcbur deyil çox vaxt onları istifadə etməyə. Əngəl deyilsə də, mane olmursa da istifadə edə bilər. Məsələn, mən çox istisnai durumlarda, çox iltihabi vəziyyətlərdə tutaq ki, xüsusilə bu antibiotiki istifadə etməyimiz lazım olan hallar olmadıqca 99% standart keysəriyədə, standart doğum sonrası olan xəstələrdə istifadə etdiyimiz antibiotiklərin südə negativ, pis mənada bir təsiri yoxdur. Güvənli şəkildə süd verə bilərlər. O bir mifdir. Yəni, mən antibiotik içilim, verməyəcəm. Onsuz da biz hamiləlikdə də, məsələn, xəstələr birdən soruşurlar, doktor, qrip oldum, nə istifadə edə bilərəm? Deyək ki, boğazım ağrıdı, nə istifadə edə bilərəm? Böyrək şikayətləri oldu, nə istifadə edə bilərəm? Biz hamiləliyi nəzərə alırıq, yəni ginekoloq nəzərə alırıq və ya işin altından çıxa bilmədiyimiz bir hal olsa, bizlə əlaqəli olmayan bir sahənin bir problem, dermatoloji bir problem olsun. Məsələn, mənim dünən bir xəstəmdə var idi. Göndərdim dermatoloqa, dermatoloq həkim dərmanını təyin elədi. Mən o dərmanları açdım, baxdım, hamiləyə istifadə etmək olar, yoxsa yox. Araşdırdıq, olar, güvənli şəkildə istifadə etdik. Bu işlər belə yürüyür. Yəni, süd vermədə də elədir. Yəni, biz elə antibiotik seçirik ki, süd verməyə, südün tərkibinə pis mənada təsir etməsin. Ona görə antibiotiklə çox rahat bir şəkildə həkimindən soruşduqdan sonra istifadə edə bilərlər. Yəni, bunu bəhanə etməsinlər. Aha. Bir məsələ də var ki, hər bir ana, hər bir qadın istəyir ki, hamiləlikdən sonra sağlam bir körpə alsın qucağına. Bu, onun ən doğal haqqıdır, ən təbii haqqıdır. Həkim də istəyir təbii ki. Bəlkə hamilədən də çox istəyir ki, o hər kəsə sağlam övladına qovuştursun və yola salsın evinə. Bəzən amma istisnalar olur, müəyyən riskli hamiləliklər olur, bəzi genetik xəstəliklər olur ki, buna mane olur. Bax, burada hamilələrin təqibi, hansı həftələrdə, hansı problemlər olur? Siz Azərbaycanda daha sıx rast gəldiyiniz problemlər hansılar? Mən başa düşürəm ki, bütün mövzulara toxuna bilmərik, növbəti verilişlərimizdə ayrı-ayrılıqda danışarıq. Amma sizi narahat edən, daha çox maariflənməyə ehtiyacımız olan, düşündüyünüz riskli hamiləlik mövzusuna toxunaq. Bu genetik xəstəliklər də ola bilər, digər də ola bilər. Təbii ki, hər bir ananın sağlam uşaq arzusu təbiidir. Bütün səhiyyə sistemimizin də məqsədi odur. Öncə sağlıqlı ananı sağlıqlı yola salmaq, sonra körpəni. Amma bu təəssüf ki, həmişə belə deyil. Özəlliklə, bax, məsələn, adi nümunə deyim, biz hər 100 evə göndərdiyimiz uşaqdan əslində, yəni 100 sağlıqlı bir şəkildə, sağlıqlı
xəstəlik tarixçəsində sağlıqlı yazıb evə göndərdiyimiz uşaqlardan ilərləyən vaxtlarda 4 yaşa qədər bunların ikisində, üçündə problem olduğu aşkarlanır. Bu özəlliklə nitqlə bağlı, beyin inkişafından bağlı, yeriməyinlə, gəzməyinlə bağlı, ürəkdə qüsurla bağlı, halbuki məsələn biz normal müayinə ilə onu təyin edə bilməmişik. Hər 100 evə göndərdiyimiz sağlam dediyimiz insanların belə üçündə, dördündə problem ola bilər. Son vaxtlarda səbəbini bilmədiyimiz məsələn autistik uşaqlar çox artıb. Yəni autizm heç bir şəkildə biz bunu diaqnoz edə bilmirik. Amma hamiləlikdə ən önəmli etməyimiz lazım olan ümumi standart Səhiyyə Nazirliyinin protokollarındakı müayinələrdən başqa ən önəmlisi məncə 12 həftəlik zamanı və 18-24 arasında olan zamanda detallı ultrasəs müayinəsi çox əhəmiyyətlidir. Çox qüsurları, çox ciddi qüsurları biz 12-13 həftəsindən etibarən görə bilirik. Amma uşağı araşdırmaq üçün ən ideal olan zaman, yəni onda bir qüsur varmı, yoxmu, anatomik qüsurlardan bəhs edirəm, daha çox 18-24 həftə arasında olduğu vaxtı bu işləri yaxşı görən, yəni uşağı ana qarnında incələyə bilən bizdə daha çox radioloqlardır. Radioloq tərəfindən və ya bu işi yaxşı gördüyünü özünə güvənən ginekoloq tərəfindən ultrasəs müayinəsindən keçməyi. Xalq arasında buna Doppler deyirlər, amma işin əsli o deyil. Doppler deyil, yəni uşağın detallı araşdırılması, müayinəsindən keçməyi çox vacibdir. Hətta fetal qrup da var bildiyim qədərilə Azərbaycanda. Bizim Azər doktorun təşkil etdiyi qrupdur. Kifayət qədər özlərini yaxşı inkişaf elətdirmiş, bu sahədə yaxşı araşdırma edə bilən həkim kolleqalardır. Onların müayinəsi əhəmiyyətlidir. Mən indi israr etmirəm Azər doktorun tanıdığı və ya bunlar olsun. Yəni bu işi görən, hamilələrin özləri araşdırıb getmələri yaxşı olar bu həftələrdə baxmaq. Çünki qüsurların çoxunu dediyim kimi bu həftələrdə aşkarlaya bilir. Amma bunların çoxu anatomik qüsurlar. Sizin hər ay rutin baxmağınızdan əlavə bir başqa gözdə görsün deyəmi? Mən öz xəstələrəm, mənim özümdən danışsa mən özüm baxıram. Siz özünüz baxırsınız. Mən özüm baxıram bu standart müayinələri, bunları edirik. 12 həftəsində də, 18-24 həftəsində də. Şübhəli qaldığımız hallarda başqa bir fikir də alırıq. Məsələn, mən hamilələrimə söyləyirəm ki, istəyirsiniz Azər doktorla məsləhətləşək, istəyirsiniz başqa bir yoldaşla da məsləhətləşib fikrini alırıq. Yəni çünki bu hər kəs üçün keçərlidir. Əgər şübhəli bir hal olduqda ikinci bir fikri almaq olar. Amma nə edirsiniz edin, yəni bu həftələrdə tamamilə normal dediyimiz hallarda belə 18-24. Ən əsası budur. Amma bu həftələrdə belə normal dediyimiz hallarda belə uşaq doğumdan sonra qüsurlu ola bilər. 50% qüsurları biz hamiləlikdən öncə görə bilmirik. Məsələn, nümunə olaraq deyim. Məsələn, biz nələri görə bilmirik, hansı ki ciddi qüsurdur. Ciddi olanları deyim, ciddi olmayanları deyim. Məsələn, biz anal atreziya deyirik. Düz bağırsağın açılmaması, bağlı olmamağı. Uşaq hansı ki doğumdan sonra nəcisini çıxara bilməyəcək. Bu çox əhəmiyyətlidir. Biz bunu çox vaxtı ultrasəslə diaqnoz eləyə bilmirik, gözdən qaçır. Başqa məsələn, biz üst dodağı çox rahatlıqla görürük müayinəmizdə ultrasəslə, amma üst dodaq normal olub ağzın içində damaq qüsurunu görə bilmirik. Məsələn, üst dodağı görürük, mədəni görürük, amma ağızla mədə arasında qida borusunu görməyə bilərik. Yəni, baxırsınız, uşağın mədəsi var, ağzı da var, amma qida borusu demək yoxmuş. Çünki onlarda qida borusundan tənəffüs, traxeya arasında bir fistul olur, mədənin içərisində dolmuş olur. Dolayısıyla bu ciddi qüsurdur. Yəni, uşaq doğulur, deyək ki, ezofagus, yəni qida borusu atreziyası var, bu ciddi bir əməliyyat deməkdir. Bu əməliyyatdan uşağın çıxma ehtimalı, yəni problem olma ehtimalı 50%-ə yaxındır bəzi hallar, bəzi xəstəxanalarda. Ailə bunu qəbul etmək istəmir. Doktor necə oldu, görsənmədi. Bu kimi hallar. Bayaq söylədim, məsələn, 4 yaşına qədər uşağın beyni inkişaf edir. Məsələn, 18-22 həftəsində baxırsan, beyin normal,
30-35 həftəsində baxırsan ki, beyinə bir su yığıldı, bir qanama sahəsi var. Belə hallarla bir kütlə var. Venlərlə bağlı bir anevrizma olduğunu aşkarlaya bilirsən. Yəni beyin haqqında biz 18-24 həftə yetərlidir deyə bilmirəm. Amma onun üçün məsələn Dünya Ultrason Cəmiyyətinin bəlli bir baxmağımızı tələb etdiyi protokol var. O protokolla baxdığın halda qüsurların çoxunu gözdən qaçmağının qarşısını ala bilərik. Məsələn, genetik xəstəliklər hamının qorxduğu Down sindromudur. O barədə məsələn mən vaxtımız varsa hamilələrə bir 3-5 dəqiqə məlumat vermək istəyərəm. Down sindromunun ən çox ultrasəsdə risk göstərdiyi, məsələn, burun sümüyünün olmamağı, ənsə qalınlığının qalın olmağı, bundan şübhələnərək biz araşdırmalar edirik. Amma daha çox ciddi qüsurlar, ürəyin özündə qüsur olmağı, qida borusunun atreziyası, onfalosel dediyimiz qarın ön divarının defekti, bu kimi hallarda Down sindromu riski artır. Belə olanda biz təyin etməyimiz çox asandır. Amma Down sindromunun 50%-i heç bir əlamət vermir. Yəni ultrasəsdə bayaq təcrübəli dediyimiz həkimlər tərəfindən baxılsa belə, dünyanın hər tərəfində, Azərbaycanda, İngiltərədə, Türkiyədə ən yaxşı şəkildə baxılsa belə Down sindromu gözdən qaça bilər. 50% hallarda heç bir əlamət verməyə bilər. Mən hamilərimə bunu belə izah edirəm. Deyirəm ki, baxın, bəzi hallarda uşaq doğulur, mozaik Down bir görüntüsü var. Uşaq artıq doğulub, önümüzdədir. Neonatoloq həkim baxır, deyir ki, bunda Down ola bilər. Ola bilər deyir, var demir. Mən hamilərimə deyirəm ki, bax, neonatoloq diaqnozunu qoya bilmədiyi halı biz bətin daxili necə diaqnoz edə bilərik? Neonatoloq onda nə edir? Qan analizi götürüb uşağın genetik testini karyotip edə bilir. Eyni şeyi biz də edə bilirik. Hamiləlikdə indi bizim hamilərimizin mövcud bu dönəmdə olan hamilələr bir miqdar daha şanslıdır. Mən 20 il bundan əvvəl, 30 il bundan əvvəl yox idi. NIPT testi deyilən bir test var. NIPT. Non-invaziv prenatal tanı dediyimiz. Yəni bu qandan baxılan bir testdir. Özəlliklə Down sindromu üçün 99%, yəni sadəcə Down, çox xəstəlikləri araşdırmaq olardı, amma Down sindromu üçün 99% olmadığını söyləyə bilir. Yəni hər 100 Down sindromlu bətində olan dölün 99%-ni aşkarlayır. Ciddi rəqəmdir. Ciddi rəqəmdir. Çox, məsələn, ciddi şübhəmiz olduğu halda biz 16-19 həftə arasında, 16 həftəsindən etibarən deyək, ən ideal 16-19 həftə arasında döl yanından su götürüb, maye götürüb, onu genetik incələməyə belə verə bilərik. Bu çox əhəmiyyətlidir. Məsələn, elə ailələr var ki, mənim təqib etdiyim riskli hamilələr çoxdur. Daha əvvəlki hamiləliyində özəlliklə problem yaşamış ailələr. Doktor, bizim birinci uşaqda bu olmuşdu. Onlarda biz daha dəqiq diaqnoz istəyirik. Onlardan amniosentez eləyirik. Amniosentezlə dölü daha əvvəlki olan qüsuru və ya ana-ata daşıyıcı isə. Məsələn, çox yaxşıdır, mən çox alqışlayıram. Məsələn, mən Türkiyədən yeni gəldiyim vaxtı evlənən insanlarda talasemiya daşıyıcılığı baxılmırdı. Amma artıq talasemiya daşıyıcılığı baxılır. Dövlət proqramında elə baxılır ki, xanım da, kişi də daşıyıcılıq varmı? Çünki talasemiya uşaqlar onsuz da daşıyıcı, hər ikisi daşıyıcı olan insanlardan olar. Əvvəllər bizdə necə idi? Uşaq doğulurdu, talasemiya var, ana-ata bilinmirdi daşıyıcı olduğu. Ondan sonra biz araşdırmadıq. Amma bu proqram çox gözəl bir proqramdır. Əgər hər ikisi daşıyıcıdırsa da artıq onlara söyləyirlər ki, siz evlənirsiniz, sizdə belə bir hal ola bilər. Biz bunlara 15-19 həftə arasında amniosentez etməklə, hətta 12 həftəsindən etibarən xoryon virus biopsisi deyirik, ciftdən nümunə götürməklə araşdıra bilərik ki, gələcək uşaqda talasemiya varmı, yoxsa yoxdur. Yoxdursa da hamiləliyi davam edir. Varsa, onda ailənin seçiminə buraxılır. Ailə istəyinlə 24 həftəyə qədər hamiləlikdən imtina eləyə bilər. Bəzən olur ki, məsələn, başqa bir yol da söyləyim, bu talasemiya çox önəmli bir mövzu. Çünki bizim bölgəmiz endemik zonadır, talasemiya daşıyıcılıq baxımından. Bəzən olur ki, deyək ki, uşağın ailə daha əvvəl baxdırmayıb, heç imtina eləyib bir şəkildə talasemiyalı uşağı var, növbəti hamiləlikdə amniosentez elədik, yenə talasemiya var, bir də hamilə qaldı, yenə talasemiya var. Bu ailə üçün ciddi bir travmatik bir şeydir. Onda onlara tövsiyə olunan
PGD ilə süni mayalanma deyilən bir metod var. Bu nədir? Bunu izah edeyim biraz insanların anlaya biləcəyi halda. Bu süni mayalanma metodudur. Əldə olunmuş embriodan, tutaq ki 5 sayda embriyo əldə olunub süni mayalanma həkimi tərəfindən. Uşaqlığın içərisində ana bətnində yerləşdirilməmişdən əvvəl hər biri araşdırılır. Hansında talasemiya xəstəliyi yoxdursa da, konkret, yəni talasemiya deyil. Talasemiya olunan bir qırağa qoyulur, biraz seçimi seçilir. Hansında talasemiya yoxsa bətn daxilinə o yerləşdirilir. Əgər hamiləlik inkişaf edərsə, artıq ailə bilir ki, bizim doğulacaq körpəmiz ya daşıyıcıdır, bəli. Hamiləlik başlayır, bunda ya daşıyıcıdır, ya sağlam. Aydındır. Çünki talasemiya daşıyıcılı xanım və kişilərin, yəni daşıyıcı olan insanların talasemiyalı uşaq doğma ehtimalı 25%-dir. Hər dördündən birində talasemiya xəstəliyi ola bilər. 50% hallarda daşıyıcılıq, 25% hallarda da tamamilə sağlam. Amma indi biz onu amniosintez etmədən, ultrasəs müayinəsi və ya öncədən hər hansı bir müalicə ilə aşkarlamaq mümkün deyil. Yeganə həqiqi müalicə əgər dəfələrlə təkrarlıysa da ailəyə bu məlumatı da vermək lazımdır. Bu şey üçün də keçərli Tuğxan. Məsələn, riskli xəstəlikləri olan ailələr üçün, məsələn, nümunə olaraq deyim, adını bilmədiyimiz hər hansı bir gendə daha əvvəl uşağı var. Yəni, bu diaqnoz qoyulmuş, yenə deyirəm, ad çəkməyin bir anlamı yoxdur. Çünki orada gen rəqəmlərlə ifadə olunan bir şeydir. Bir xəstəliyi var, deyir, doktor, bu uşaqdan mən çox əziyyət çəkirəm. Mən nə edə bilərəm ki, mənim eyni cür uşağım olmasın? Təbii ki, onlara bir genetik danışmanlıq verilir. Əgər ana-ata daşıyıcıysa, eyni şeyin təkrarlanma ehtimalı yüksəkdirsə də talasemiya dediyimiz PGD ilə süni mayalanmanı bunlara da tövsiyə etmək, tətbiq edilir. O genetik xəstəliklər təkrarlanmasın ailədə. Növbəti uşaqlar sağlam olsun. Növbəti uşaqlar evdəki kimi olmasın. Ən azından bu xəstəliyi daşıyan bir hal olmasın. Eyni zamanda buna baxılmışkən digər genlərdə araşdırılır. Yəni 99%-in üzərində hamiləlik baş tutarsa da bu dölün sağlıqlı olacağını deyə bilərik. Mən təşəkkür edirəm sizə. Bilmədik 40 dəqiqə hardan gəldi, hara getdi. Bəli, əslində mən deyirdim müddət uzun olacaq amma. Əslində çox suallarım qaldı ki, növbəti verilişlərimizdə mütləq toxunmamız gərəkən mövzular var ki, bu mövzuda indi bu gün biz hamiləliyə toxunduq. Digər hamilə olmayan xanımlar da mən istəyirəm bir dəfə biz sizdən görüşək ki, yaşa bağlı olaraq bir sağlam qadın sağlamlığı necə olmalıdır? Bu mövzuda danışaq. Hətta son illərdə məşhur olan bu hormon əvəzedici terapiya məsələlərinə də toxunaq. Xəstələrimiz qorxur ondan adətən. İndi istəyirəm tamaşaçıların qarşısına söz verəsiniz ki, yenidən qonaq gələcəksiniz. Çünki başınız çox qarışıqdır, bilirəm. İşiniz çoxdur, amma xahiş edirəm ilk fürsətdə bu mövzunu da sizinlə müzakirə etmək istəyirəm. Dostlar, Ay Həkimin bugünkü qonağı Türkiyənin Ege Universitetinin məzunu, hal-hazırda Oksigen Klinik Xəstəxananın ginekologiya şöbəsinin müdürü, uzman ginekoloq doktor Məhəmməd Qəmbərov idi. Məhəmməd doktor çox güvəndiyimiz həkimdir və sağ olsun bugün gəldi. Bizim hamiləliklə bağlı tibbi biliklərimizi artırdı. Son olaraq təşəkkürüm verilişimizin baş sponsoru Ştada şirkətinədir. Ştada şirkətinin Vitaprost preparatı haqqında danışmaq istəyirəm. Vitaprost preparatı prostat vəzinə məqsədyönlü təsir göstərən bir preparatdır və iltihabı azaldaraq qan dövranını yaxşılaşdırır və xəstəliyin simptomlarını aradan qaldırır. Vitaprostun müntəzəm qəbulu prostatın fəaliyyətini bərpa etməyə və həyat keyfiyyətini yaxşılaşdırmağa kömək edir. İstifadə etmədən öncə təbii ki, həkiminizlə mütləq məsləhətləşin. Təşəkkürlər baş sponsorumuz Ştada şirkətinə. Digər təşəkkürümüz Böyük Britaniya təhsilli idman həkimi Fərid Səlimovadır. Fərid Səlimov müasir fizioterapevtik yanaşmayla sizin xidmətinizdədir. Diz, onurğa, çiyin, əzələ ağrılarından artıq daha tez və müasir idman yanaşması ilə müalicə oluna bilərsiniz. 055 318 83 94 nömrəsinə zəng edə bilərsiniz. Sizə də təşəkkür edirəm səbriniz üçün, bizi izlədiyiniz üçün. Həftədə 5 gün saat 13:30-da CBC Sportda Ay Həkimə baxın, tibbi biliklərinizi artırın və sağlamlığınız mövzusunda maksimum maarifli olun. Və salam, bugünlük bu qədər. Özünüzə yaxşı baxın, sağlamlığınızı sağlam ikən qoruyun. Verilişin baş sponsoru Vitaprost. Kişi sağlamlığı vacib olduqda.